Bərcəbər Bərcəyə bizim video dərsliklərimizi online düzətib aparıcı oxucular həm də Şərq Avta Məktəbinin oxucuları. Bugünkü video dərsliyimiz yol belgilərinin birinci qrupu olan ayaqlandırıcı belgilər haqqında olacaq. Və sizlərdən yenə Şərq Avta Məktəb oxucusu Ahmedov Yusuf var. Yəni onda biz başlayalım. Ayaqlandırıcı belgilər quyudakı belgilərdən ibarətdir. Bu belgilər ayaqlandırıcı belgiləri haydovçunun yolunun xavfsiz hududuna yaxınlaşatganlığı həm də uşaq xavfinin türü və şəkli haqqında əxbarat verib baradır. Ayaqlandırıcı belgilər kırrası tepəyə qaratılan teng tamamlı uçuqur çək həm də əsası ağ, xaşiyəsi qızıl və rəmzləri qara şəkilgə eyə. Bu belgilər göstərilən xavfdan əhali punktlərdə illik 100 metr altında, əhali punktlərdən təşqarıda isə 150-300 metr altında oynatıladı. Bunun səbəb, əhali punktlərdən təşqarıda xaydaucunun tezliyi kəttə boluşu və xəfli cayı qısmı geçə o tezliyini pəsəkdir alışı və təşqi yarışı əsbablarını yaqa alışıya imkan verişi gerek. Bürubür, şlaqbaumli temir yolu keçməzi. Uşbu belgi, şlaqbaum və temir yol svetoforu bilən cihazlangan temir yol aldıda oynatıladı. Bu temir yolda ötüş növbətini temir yol növbətçisi nəzarət qıladı. Bürük ki, şlaqbaumsız temir yol keçməsi. Bu bilgimiz temir yol növbətçisi və şlaqbaum bilən cihazlanmayan temir yol aldıda oynatıladı. Bu yerdə ötüş xəfsizliyi xaydaşının zimməsigə yüklətilədi. Bürük 3, temir yol keçməsi də tuzuç qurulma. Bu, bizim katnav qısmımızda temir yolunun ötüş qısmı gə, ötüşün çəkiləuş tozuç qurulma varlığı haqqıda ayaqlandıradı. 1-3-1 və 1-3-2 1-3-1, 1 izli temir yol 1-3-2, köp izli temir yol Bu belgi, biz bilən bir səhvdə keçikən temir yol izlərini 1 ya ki, 1-dən artıq ikəlik haqqıda ayaqlandıradı. Bittə X təsvirlə çürüləsə, demək bizim yolumuzu bittə temir yol izi kesib ötkən. 1-3-2 belgisində isə 1-dən artıq 2-3 və xakəza temir yol izləri kesib ötkənlik haqqıda ayaqlandıradı. 1-4-1-dən 1-4-6 keçin. Temir yol kesişməsiyə yaqılaşıq. Axalı punktlərdən təşqarıda temir yolga yaqılaşıqatkənlik haqqıda qoşumça əxbaraq verədi. Xaydaucu, qıya çızıqlar sonudan temir yolga qancəlik yaqın qalıyəliyini bilib boradı. Aldın 3, keyin 2 qıya çızıq, keyin 1 qıya çızıqlı belgi oynatıladı. Bürü 5, tramvay yolu bilən kesişu. Bu belgimiz çaraqalardan taşqarıda və körünüşü çəkləngən caylardan çıxadigən tramvay izləri haqqıda axbarat verədi. Bu cayda tramvay xaydaucuları üsullikə eyə. Bürü 6, teng əhəmiyyətli yollar kesişməsi. Bu, biz yaqınlaşıyarkən kesişmə teng əhəmiyyətli yəkərlik haqqıda ayaqlandıradı və oyun tamamımızdan yaqınlaşıyarkən transport vasitəsiyə yol verişimiz zərur. Bürü 7, əylənmə xərəkətli yol bilən kesişu. Bu belgi, biz milli itili bilən kruq, ya ki, kalsoqa yaqınlaşıyarkənliyimiz haqqıda ayaqlandıradı. Bürü 8, svetofor tərtibkə saladı. Bu ayaqlandırıcı belgi, biz yaqınlaşıyarkən kesişmə, ya ki, çaraqa svetofor bilən tərtibkə salıngəliyini bildirədi. Biz svetofor işarələriyə, bunlar uçurligən ya ki, işləməyətkən xalətdə, imtiyaz qrupu belgiləriyə qarar xərəkətlənəmiz. Bürü 9, kötərmək köprik, ya ki, salda kesib ötüş. Bu belgi, yol rəsmdə təsvirləngən xalət boluşu mümkün bolgən caylarda oynatıladı. Bürü 10, sahlıqə çıxış. Belgi, bizim yolumuz su xəvzəsi, ənxar və köllər bilən tütəşəkəlik haqqıda ayaqlandıradı. Bu belgi, xaydaucu xətt xərəkətlərini yaman tərzdə tüsəyəni tezlikini aşırsa, rulçəmbərəqini keskin bursa və keskin tormozlasa, quyudakı rəsimdəki xalətdə su xəvzəsiyə düşüb geçiş haqqıda ayaqlandıradı. 1-11-1, 1-11-2, xəflı buruluş. 1-11-1, xəflı buruluş yönəlişi 10-gə. 1-11-2, xəflı buruluş yönəlişi çəkkə. Belgi, bizim yolumuz kiçik radiusdə, ya ki, körünüş çəkləngən xududkə burulgənlik haqqıda ayaqlandıradı. Bu belgi, biz xərəkət tezliyini aşırsak,
Qarama-qarşı yönəlişge ya ki yolunu çetləriyə çıxıb getişimiz mümkünlük haqqıda ayaqlandıradı. 1-12-1 və 1-12-2 xaflı buruluşlar. İndi bu bilgimizdəki xaflı buruluşlar sonu birdən artıq. 1-12-1 xaflı buruluşunun birinci yönəlişi 10-gə. 1-12-2 xaflı buruluşunun birinci yönəlişi çəpkə. 1-13 tik nişəblik, yəni tepəlikdən təskə çüşüş. Bu bilgimiz davanlar, köprüklər üstüdə qonatıladı. 1-14 tik bələntlik. İndi bu bilgimizdə biz yuxarıya çıxışımız, yəni bələntlikə çıxışımız aldıdan qonatıladı. Belgi içindəki faiz, qiyəlik, bələntlik faizini belgiləydi. 1-15 sırpancıq yol. Belgi, başqa yollarga nisbətən sırpancıq buluşu mümkün bolgan yollar qismi aldıda ornatıradı və xaydaucuya tezlikini pəzəytiriş və xaflı manevrlar qılməsik haqıda ayaqlandıradı. 1-16 noteks yol. Belgi, yol təbii noteks bolgan onkır-çonkır uydum çukurlardan ibarət yollar aldıda ornatıradı və xaydaucuya tezlikini pəzəytiriş haqıda ayaqlandıradı. 1-17 taş atılış xəfi. Belgi, taş atılış xəfi mövcud bolgan yollar aldıda ornatıladı. Axalı punktlərdə 50-100 metr, ondan təşqəri də 150-300 metr. Belgidə körsətilgən təsvirdə gedək, biz tezraq xərəkətlənsək, ya ki, aldığımızdaki transportgə nisbətən yakın aralıq məsafədə xərəkətlənsək, taş atılı kuzov qısmımız şikəstənişi alıb gelişi mümkünlük haqqıda axbarat berədi. 1-18-1 yolunun iki tamamlama tarayışı. 1-18-2 yolunun öndən tarayışı. 1-18-3 yolunun çəpdən tarayışı. Bu bilgilər tunel, yol ötkəzgeçi və suni inşaatlar aldıda qonatılışı mümkün. Bilgilər yolunun iki tamamlama tarayışı, yəni iki tamamdan yolunun qısqarış haqqıda axbarat verədi. Bunda fakat yolumuz oyn tamamdan qısqaradı, bu belgimizdə isə fakat çəp tamamdan. 1-19 iki tamamlama hərəkətləniş. Belgi, bir tamamlama hərəkətlənişli yol qısmı tügəb, yolumuzdan bizgə qarama-qarşı tamamdan transportlar hərəkətlənişi mümkünlük haqqıda ayaqlandıradı. 1-20 piyadələr ötüş çayı. Bu belgi bizni 5-16-1 5-16-2 belgilərdən belgiləngən piyadalar ötüş çayıqə yaqlaşat gəlligimiz haqqıda ayaqlandıradı. 1-21 balalar. Bu belgi balalar mövcud buluşu mümkün bolgən məktəb və məktəb keçir təlim xudutları aldıda ornatıladı və xaydaucuya tezlikini pəzəytiriş, zərur bolgəndə toxtaş tezliyi də xərəkətlənişini belgiləydi. 1-22 velosiped yol gəlsi bilən kesişu. Bu belgi bizim yolumuz bir səhvdə velosiped yol gəzibilən kesişkərlik haqqıda ayaqlandıradı. 1-23 təmirləş işləri. Belgi bizim yolumuzun qatnav qısmıda, ya ki yol çetidə, yol yaqasında təmirləş işləri bolayatgərlik haqqıda və xaydaucuya tezlikini pəzəytiriş və aldındakı xəf-xətəriyə təyyar bulub barış haqqıda ayaqlandıradı. 1-24 mal xaydar ötüş. Bu belgi bizim aldığımızda ornatılsa, bizim yolumuzdan mallar podası xaydalıb ötülüşü mümkünlük haqqıda bilişimiz zərur və tezlikini zərur bolgəndə toxtata alış tezliyi də xərəkətlənişimiz kerək. 1-25 yavayı xayvallar. Belgi dələ dəşt, ormanlar və kumliklər aldıda ornatılışı mümkün. Belgidə körsətilgəndə yavayı xayvallar bizim qatnav qısmımızga çıxıb, bizgə xalaq birişi mümkün bolgan yollar aldıda qonatıladı və tezlikini özlərimiz nəzarət qılaladigən xalaqda uşaş kirəlikliki haqqıda ayıqlandıradı. 1-26 taşlar çüşü. Tağ yan bəğirlərdə caylaşgən yollarda kiçik-kiçik balli zilzilələr vaxtıda taşlar çüşü mümkünlüyü və kətdə yük avtomobillərinin xərəkəti tağlarga təsir qılıb taşlar çüşü mümkünlük haqqıda ayıqlandıradı. 1-27 yollanma şamal. Belgi, yollanma şamal eşişi mümkün bolgən və köpraq başqa yollar yəni nisbətən şamal yaxudutlar aldıda ornatıradı və xaydaucuya
rulunu 2 kollab başqarış və xəmdə tezlikini pəsəytiriş haqda ayaqlandıradı. 1.28 pəsləb uçuşu samolyotlar. Belgi, aeroportka bevasitə yakın bolgan yollarda ornatıladı və haydovchiga bu joyda samolyotlarning pastlik uçuşu və ularning ovozi və soyasidan qo'rqmasdan harakatlanish haqida ogohlantiradi. 1.29 tunnel. Belgi, bevasitə tunneldan 50-100 metr oldinda ornatıladı hamda tunnelgacha haydovchi tashqi yoritish asboblaridan foydalanishga tayyor bo'lib borish haqida ogohlantiradi. 1.30 boshqa xavf-xatarlar. Belgimiz boshqa belgilarning ta'rifida nazarda tutilmagan boshqa bir xavf-xatarlar mavjud bo'lishi mumkinligi haqida ogohlantiradi. 1.31 sun'iy yo'l noteksiki. Belgi, bevosita sun'iy yo'l noteksikidan aholi punktlarida 50-100 metr oldinda va undan tashqarida 150-300 metr oldinda o'rnatiladi. 1.31.1, 1.31.2 va 1.31.3 burilishning yo'nalishi. Belgi, bevosita yo'lning xavfli burilishi, kichik radiusi burilishi va ta'mirlash ishlarini chetlab o'tish yo'nalishi haqida ogohlantiradi. 1.32 tirbandlik. Bu belgi o'rnatilsa, yo'limiz boshqa yo'llarga nisbatan tirband, ya'ni probkalik haqida ogohlantiradi. Xohlasak, o'sha tirband yo'lga kirishimiz, xohlasak boshqa yo'lni tanlab harakatlanishimiz mumkin. Bu guruh belgilarining barchasi bizga faqatgina ogohlantirish ruxsatiga ega. Hech bir belgi bizga harakatni cheklash yoki buyurish, taqiqlash ma'nosiga ega emas. Yo'lda haydovchilarga yaqinlashayotgan hududning xavf turi va shakli haqida ogohlantirib boradi. Mana do'stlar, ogohlantiruvchi belgilarning o'rnatilishi, xavf turi, shakli, qo'yilish joylari va ma'nolari haqida ma'lumotlarga ega bo'ldim. Hozir sizlarga bir nechta savollar aytib o'taman va javoblaringizni kommentariyada kutaman. Hammaga rahmat. Sizlar bilan Sharq Afg'on maktab o'qituvchisi Ahmedov Yusufboy. Bu 1.17 belgisida harakatlanib, oldimizdagi transport vositasi bizga tosh otsa, kim aybdor? 1.31 sun'iy yo'l noteksiki. Bu belgi o'rnatilgan hududda boshqa bir tezlik cheklovi yo'q bo'lsa, yuqori tezlikda harakatlanib o'tishga ruxsat etiladimi? 1.31.1 burilish yo'nalishi chapga belgisida biz o'ng tomonda joylashgan yondosh hudud yoki chorrahaga kirib ketishimizga ruxsat etiladimi? Javoblaringizni kommentariyada kutamiz. Hammaga rahmat, like bosishni va kanalga obuna bo'lishni unutmang.